Fitrət dəlili, buna bir müqəddim olaraq bir neçə sualla başlayayım. Ümumiyyətlə, insan yazılmamış ağ səhifi olaraq dünyaya gəlir, yoxsa dünyaya gələndə ora hansısa bir qeydlər, hansısa var, bir yazılar yoxsa, varmı? Çox gözəl. Və biz beynimizdə olan bütün məlumatları unutsaq, beynimiz olsa ağ bir lövhə, orada unutmadığımız nələrsə qalacaqmı? Elə bir şey var ki, onu insan heç bir halda unuda bilmir. Özünü unudar, adını unudar, hardan gəlib, hardadır bunu unudar, ünvan olaraq deyirəm. Ancaq elə bir şey var ki, onu unuda bilmir. Yəni, belə şey mümkündürmü? Fitrət dəlili bununla əlaqəli bir şeydir və bu mövzu hazırda sırf teoloji bir bəhs deyil. Adətən elə bilir, fitrət dəlili teoloji bəhsdir. Əslində, bu psixologiyada da humanist psixologiyasıdır, pozitivist psixologiyasıdır. Bunların mövcud dövrdə üzərində çox işlədiyi bir mövzudur və onlar cavab verirlər ki, insan yazılmamış bir səhifə deyil. İnsan dünyaya gələndə onda fitri olaraq onun təbiətinə qoyulmuş bəzi məlumatlar var və eyni zamanda meyillər də var. İnsan nəyəsə doğru meyillənir, nəyəsə doğru gedir. Bax, bu getmə, bu yönəlmə həmən obyektin mövcudluğuna dəlalət edir. Buna assosiativ anlayışlar da deyirlər. Assosiativ anlayışlar belə bir anlayışdır. Əgər biri varsa, digəri də var. Birinin təsəvvürü mütləq olaraq digərinin mövcudiyyətinə dəlildir. Məsələn, atalıq və övladlıq. Atalıq varsa, mütləq övladlıq var. Yuxarı varsa, aşağı var. Yəni, aşağı olmasa, yuxarı anlayışı mövcud ola bilmir. Susuzluq varsa, bir dənə su da var. Bir məşhur filosoflardan biri var, deyir ki, suyun varlığına ən gözəl dəlil susuzluqdur. Bax, biz həqiqətdə baxanda görürük ki, bütün insanların içərisində də Tanrıya meyil deyilən bir his var. O tanıyır, o anlayır ki, bu boş yerinə yaranmayıb, bu kiminsə məxluqudur və o varlığı daim bütün həyatı boyu axtarır. Eyni assosiativ yanaşma ilə baxsaq, bu dəlildir ki, insanın kənarda hansısa bir axtardığı bir varlıq var. Həyatımızın bəzi hallarında bunu daha yaxşı sezirik. Ancaq bəzən o psixoloji əvvəldə qeyd elədiyim amillərə görə bizlər bundan örtülürük və bu içimizdən gələn hissi bizlər anlaya bilmirik. Ona görə həyatımızı o yaradandan bixəbər formada yaşayırıq. Məşhur nevroloq var, Oliver Sacks, Amerika nevroloqudur və kitabları da bu sahədə yazır və tanınmış bir şəxsiyyətdir. Korsakov sindromuna tutulmuş bir şəxsdən danışır. Korsakov sindromu nədir? Güclü amneziyadan bunlar əziyyət çəkirlər. Bir an əvvəl dediyi sözü unudurlar. Bunu xəstəxanaya qoysan, bu xəstəxanaya nəyə görə qoyublar? Ümumiyyətlə, hardadır bunu bilmir. Palatadan çıxanda palatasını bu insan unudur. Adını unudur, qohumluq rabitələri. Tam o əvvəldə qeyd elədiyim sual kimi. Beyni tam sıfırlanır və heç bir şeyi unutmur. Oliver deyir ki, mən belə qeyri-adi bir pasientlə rastlaşdım. İndi bilmirəm ki, bu nədir? İnsandır, bitkidir, ümumiyyətlə, belə bir şəxs, yəni bir an danışırsa məni unudur ki, mən kiməm. Bir saniyə əvvəl dediyim sözləri bu adam unudur. Bununla işləmək qeyri-mümkündür. Və bilmirəm ki, nədən tutum, bununla daxilinə hardan varım və bunda o aləmi yenidən geri qaytarım. Deyir, bir gün fikirliyəm, orada tibb bacıları da durur və tibb bacılarına dedim ki, belə ixtiyari. Dedim, görəm bunun ruhu var, yoxsa bu elə bir bitki kimi bir şeydir. Xəstənin adı da Jimmy olur. Tibb bacıları deyir, mənə belə qəribə bir formada baxdılar. Daha çox onu ilə tibb bacıları vaxt keçirirlər, təbii ki. Dedilər ki, həkim, siz onu kilsədə dua edən zaman görün, onda sualınıza cavab tapacaqsınız. Deyir, mən gəldim kilsəyə, kənarda müşahidə edirəm, görüm Jimmy özünü necə aparacaq. Özü də bu cür xəstələrdə diqqət koordinasiyası tamamilə pozulur, hisslər ölür. Yəni, bir mehribançılıq göstərir. Çünki bütün rabitələr qırıldığına görə heç kəsə qarşı bunlar hisslər nümayiş etdirə bilmirlər. Deyir, mən baxıb gördüm ki, kilsənin içərisində bu gəldi, diz üstə çöktü, əsl imanlı şəxslər kimi başladı dua eləməyə. Və Allaha başladı bu yalvarmağa və orada dini ayinləri eyni ilə başladı icra etməyə. Və baxıb gördüm bunun gözünə, bunun üzünə bir an əvvəlki mənim otağımda olan Jimmy deyildi. Bu tamam başqa bir şəxs idi. Və deyir, onda mən anladım ki, insan hər şeyi unutsa da, beyni sıfırlansa da, o Tanrı ilə əlaqədə olanda tamam başqa bir şəxs olur. Və deməli, bunun yaradılışına, insanın yaradılışına elə bir bölgələr qoyulub ki, onu heç bir sindrom, hətta Korsakov kimi güclü amneziya yaradan sindrom belə onu poza bilmir.